7-ci məقامlardan biri ölkəmizdə ənənəvi artıq 8-ci beynəlxalq kitab sərgisinin keçirilməsidir. Bakı Expo mərkəzində həmin xatırlıram elə oğtayılda obrildə də biz geniş şəkildə bunu ictimaiyyətə çatdırırdıq evet. və ən 8-ci səfər bu dəfə hələ soru. ki iştirak eləməmişəm. Bu gün ikinci gündə amma çalışacağam yaxın günlərdə dedim yetərlə iştirak etmişdim. Çox gözəl bir kitabna də vaxtım var hələ yerə gəlmişkən hər birisə zaman. Mən artıq var. bir neçə gün yaxın günlərdə getməyə olar. Çox gözəl bir atmosfer var orada və deməli ki müxtəlif janrlarda olan kitablar, yazıçılar, şairlər öz və yaxud mətbuat orqanları kitabları təqdim edirlər. Tanış ola bilərsiz, maarifləna bilərsiz bir sözlə kitab o qoxsuy iki var kitab o tamam bir başqadır onu telefondan ala bilmirsən audio kitablardan Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutur eyni zamanda onda qədi ilə ki Şuşa ilinə həsr Hı -hı. olunub bu kitab sərgisi əziz dostlar biz elə hal-hazırda bu kitab sərgisinə canlı bağlanacağıq görək ikinci günün gedişatında nələr baş verir əməkdaşımız Billora ordadır sabahınız xeyir olsun Billora buyur Salam, sabahınız xeyir olsun əziz aparıcılar. Sizə və hazırda Azərbaycan televiziyasını izləyən hər kəsi salamlayırıq. Bəli, biz Bu gün ikinci günlü yaşayırıq artıq Bakı Beynəlxalq Kitab Sərgisinin ötən gün açılış mərasimi baş tutdu və biz sizə açılış mərasimindən görüntüləri təqdim etdik və qeyd etmişdik ki, bu ilk dəfə olaraq qonaq ölkə arasında Türkiyə Respublikasının da nümayəndələri var və bu gün onların özünü diləndən eşitmək istəyirik ki, təəssüratları necə idi? Salam, sabahınız xeyir. Aha, necə təəssüratınız Bakıdasınız? Kitab e, sərgisinə e, baxdınız? Bakıya 5-ci dəfə gəlmişəm. Bu e, mənim üçün e, təəssürat çox yaxşı oldu. Ee, ben öz doğma vatanımda kimi burada. Ee, bizim dilimiz bir de biz iki devlet bir millet deyirik ama bunun konkret steplerin adımlarının olması, bu kademlere atılması, kağıt üstünde kalmayan, protokolde kalmayan işlerin hayata geçirilmesi için e, müeyyen işleri e, yapıp e, teslim etmemiz, tavşırmamız gerek e, düşün, e, diye düşünürüm. E bizim çok çalışmamız, çok işlememiz lazım her e, gedemde Azerbaycan ve Türkiye devletlerinin menfaatlerini Ali menfaatlerini e, muhafaza edip koruyup e, inkişaf ettirmeye e, yahşi işleri tapşırıp e, gelecek istikbaldeki nesillere tapşırmaya e, biz e, mecburuk e, diye düşünürüm. Bu iki devletin, e, iki halkın kardeş halkın e, bir birge yapabilecek çok işleri olduğunu ben e, düşündürem İnşallah bu e, burada yapılan bu exponun bu e, fuar faaliyetlerinin e, artarak devamını e, diliyoruz Dil, diliyorum. Təşəkkürlər. Bəli, hörmətli tamaşaçılar, qeyd edirik ki, 8-ci beynəlxalq kitab sərgisi Şuşa ili çərçivəsində həyata keçirilir və təşkilatçı da Mədəniyyət Nazirliyi idi. Qeyd edirik ki, bundan əlavə olaraq burada 60 xarici nəşriyyat və təşkilat, eyni zamanda 130 yerli təşkilat və nəşriyyat burada öz kitablarını nümayiş etdirəcək. Eyni zamanda biz xarici yazarlarla, elm adamları ilə bərabər Azərbaycanlı gənc elm adamları, şairlər və yazçılar da burada görüşlər təşkil olunacaq. Ümumi qeyd eləyək ki 200-ə yaxın burda 5 gün ərzində tədbirin keçirilməsi planlaşdırılır və siz də gəlib burda iştirak edə bilərsiniz. Bir daha qeyd eləyirik ki, əgər bura gəlmək istəyirsinizsə, həm Elmlər Metro stansiyası, 28 May Metro stansiyası və eyni zamanda Köroğlu Metro stansiyasının çıxış və girişlərində avtobuslar olacaq və həmin avtobuslar vasitəsilə bura gəlib istədiyiniz həm kitabın ala bilərsiniz, həm tanış ola bilərsiniz. Odur ki, 5 günlük davam edəcək kitab sərgisinə sizi də sözlərik. Hələlik -həl bizim çatdıracağlarımız bu qədər. Söz sizdədir.